Deməli, bugün başlayırıq Spine-Interi protokol haqqında daha çox danışacağıq. Önkü dərsimizdə Switch-də müəyyən security məsələləri, loopların qarşısını almaq və s. Bugünkü dərsimizdə Spine-Interi necə işləyir, loopların qarşısını alır, alqoritmi necə işləyir, RSTP ilə Spine-Interinin fərqi, hansı protokollar var bunu dəstəkləyən, onlar haqqında danışacağıq. Və hətta bulanlar üçün ayrıca Spine-Interi konfigurasiyasında bugünkü dərsimizdə eləyəcəyik. Deməli, biz şəbəkədə həmişə istəyirik ki, etibarlılıq olsun. Yəni, redundancy nə deməkdir? Etibarlılıq. Yəni, tutaq ki, bir yerə sən bir dənə yox, bir neçə dənə mümkün olsun. Da. Məsələn, elə vacib obyektlər adətən bir yerdən yox, iki dənə yerdən internet çəkirlər. Məsələn, bir tutaq ki, bir provider fikirləşirlər, bunda problem çıxar, başqa bir providerdən. İki bir yerdə çəkirlər ki, etibarlılıq olsun şəbəkədə. Eləcə də switch şəbəkəsində sən etibarlılıq istəyə bilərsən. Sən switch şəbəkəsində switchləri bir-birinə məsələn, tutaq ki, buradakı xətt yoxdur fikirlər. Burada bir dənə yol var da. Amma sən istəyirsən ki, burada nəsə problem olsa, bu burayla da işləyə bilsin. Ona görə bir dənə də xətt çəkirsən, onda nə yaranır burada? Switchlər bir-birinə birləşir və loop yarana bilər burada. Və loopun kesin dəfə yaranma səbəbini biz demişdik. Tutaq ki, PC4 harasa paket göndərirsə, göndərir switchə. Switch hər iki portundan çıxardır da yeri tanımırsa. Bu bura yazır PC4 buradadır, bu da yazır PC4 buradadır. Sonra bu da bütün portlarından başlayır həmin şeyi çıxartmağa. Bu bura yazır ki PC4 buradadır. Bu da yeni ilə buna göndərir, bu da yazır PC4 buradadır. Yəni iki dənə portunda PC4 kimi göstərir. Ondan sonra buna kimsə cavab göndərəndə PC4-də getməlidir. Burada da göndərir, bura da göndərir. Buna çatır başlayır burada dövr eləməyə həmin paket. Yəni bu PC4-də bir neçə dəfə gedir çatır. Burada loop yaranır və bu loopun qarşısını almaq üçün protokol, bizə kömək edən protokol Spanning Tree protokoldur. Və Spanning Tree protokol, baxın, broadcast sorunu necə baş verir? ARP request göndərir. ARP request nədir? Broadcastdır, düzdür, broadcast sorusu. Və broadcast olduğuna görə switch bütün portlarından çıxardır onu. O da yəni eyni də həmin portlardan çıxardır və 2 dənə paket gəldi çatdırdan gördüyünüz üçün. Bu da 2 dənə paket qaytarır, təzdən göndərir. Və başlayır şəbəkədə belə-belə həmin paketlərin sayı artmağa. Bu da eyni ilə həmin kimi də switch table-ları da düz gəlmir onda. Məsələn, deyir, mən B-yə paket göndərirəm. Bu, deyir ki, port 3-dədir, B bilmirəm hardadır da. O, deyir ki, bilmədiyinə flood eləyir də. Məsələn, 2 yerə göndərir. Bu da yazacaq A buradadır, bu da yazacaq ki, A buradadır. Həmin ki, bu switch deyilmir. A 1-dədir, yoxsa 2-dədir bilmir də bu. Hər iki porta yazdır. Və qaytaranda yenə ikisinə də qaytarır. Burada da belə switch table-ları düzgün gəlmir. Yəni birinci portada, ikinci portada eyni MAC adresi yazır və table-da problem yaranır. MAC adres table-da. Bir də loop-lar başqa nə cür baş verə bilir? Loop-lar səhvən kabeli taxmaqla baş verə bilir. Məsələn, belə çoxlu kabellər olanda sən seçə bilmirsən də hansı hardadır. İki switch arasında iki dənə kabel ata bilərsən. Ha, o arasında qara var. O sadəcə bu patch paneldir. Bu patch paneldir. Burada aşağıda switch. Tutaq ki, sən burada 2 dənə switch ola bilər. Sən götürərsən və yaxud da buradan gedib kabel fırlanır arxadan gəlib təzədən bir də bu porta taxsan, yəni burada loop yarana bilər. Və yaxud da 2 dənə switch yan-yana ola bilər. Birindən arasında çoxlu kabellər gəlirsən, qarışdırıb ata bilərsən də 2 dənə kabel birinin arasında. Bizdə çünki mənim bunun 2 dənədir. Bir kameranın arasında gəlir, biri də bu yerə. Patch panellər. Bizdə bir dəfə elə bir şey baş vermişdi səhvən looplardan da. Burada şey var. Hansı torpaq komitəsinin binası var lider TV-nin yanında. Orada switchləri qoşurdular. Burada biz baxırdıq switch gəldi də. 3 saniyədən sonra gedirdi switch görünmürdü. Burada bir neçə dəfə söndürdülər, yandırdılar, alınmadı da, işləmirdi. Orada da kabellər biraz qarışırdı, çox kabel gedir iki switchin arasında. Yerində gedib baxanda o konsol taxırsan, konsolda şeylər çıxır axı, loglar çıxır da, biz işləyəndə görürük də log çıxır ki, falan şey, port up oldu, port down oldu və s. Konsol taxanda orada baxdı ki, da switch yandı, bir müddət ki, sən orada baxdın ki, tük şey gəldi, log çıxdı ki, loop oldu və switchlər disable moda keçdi, da portları. Həmin portlardan birini çıxardandan sonra switchlər başladı normal işləməyə. Ona görə səhvən loopların qarşısını almaq üçün adətən çəkilən kabelləri label vurmaq lazımdır, yəni işarələmək lazımdır ki, sən bu kabelin hara gedir, yəni bu hansı şeyin kabelidir, hansı
yüzlərin kabildir və yaxud kameran kameridir, nömrəsi ilə. Bu məktəbə birinci məktəbədə əsaslılar belə və burdan da o nədir? Paspanel onunla gedir. Və hər mərtəbədə bir yana var, silikdən var, yəni eski menecment silikdən var da. Yəni orada da indi interneti belə deyək, oradan da bütün otaqlara paylanır. Orada indi biz keçdik, orada belə deyəndə, yəni necə sistemdə paylanır bu internet? Siz orada yəni... İnternet, bu internet siz üçün bir portuna qoşursan, heç nədə sahib olur. Orada yəni, qoşulan portu gələk orada da həmin porta qoşulur. Yox, bir portuna qoşursan, tutaq ki, sən internet üçün vlan ayırıbsan, vlan nə bilim, 20 internet vlanı verirsən. Kimə 20-ci vlanı versən, onlar internetə çıxacaq. Kiməsə, məsələn, 20-ci vlanı verməyib, başqa vlan versən, o başqa iş görəcək. Fərqi yoxdur portun. Portun fərqi yox, hansı portu, hansı vlanı istəyirsən, biz kesin dəfə elədik də bunları. Keçirsən, hansı port istəsən, hansı vlanı istəsən, keçirə bilirsən. Sən yuxarıda, məsələn, burada aşağıda mən baxacaq, 5-ci etapda. Əsas odur ki, bu switchlərin arasında port trunk olur da, düzdür. Yəni, məsələn, sən bu switchində tutaq ki, həm kamera var, həm də ki, internet portu var. Sən yuxarıda da bir dənə switchin var, orada da həm kamera olmalısın, həm də internet. Ona görə bunların arasında ki, link trunk olur. Buradan sən həm kameranın, həm şeyin, internetin datasını ötürürsən. Oradan önce istəyirsən birinci portdan kameranı çıxardır, ikinci portdan internet çıxardır. Hansı portda nə istəyirsən, gör sənin özündən asılır. Əgər özün üçün şey edibsənsə, standart yaradıbsan ki, mən ancaq bütün switchlərin 20-ci portundan kameranı çıxardır. Mən özün üçün yaradırsan da rahatlıq üçün ki, sən hər dəfə kimsə təzə işçi gələndə səndən soruşmasın ki, kamera hansıdır, hansın kamera eləmişsən? Məsələn, sən 20-ni, gələndə hansın kamera 18-i? Yəni, standart deyirsən, deyirsən ki, bir dəfəlik, bax, sənə verdiyim sürüşlərin hamısında 20-ci porta kamera başlayacaq. Sən onu hələ nasıl öpəyib deyirsən? O yuxarıda qoyulan, hər mərtəbədə qoyulan bu menecment sürüşlərin hamı kansı öndürəndə şey olduqda, konfigurasiya olunub da. İndi yəqin ki, konfigurasiya olunub da, yəni konfigurasiya olunmamış sürüşlər olanlar var. Sən ora konzol qoşa bilərsən, konzolla qoşula bilərsən, login parolu bilirsənsə, girə bilərsən, içinə baxa bilərsən olanlara. Orada show ilə deyil, HP-lərdə display falan. Şu əvəzində display yazırsan. Display vlan eləyəcəksən, çıxacaq orada vlanların sayı. Mən bəs parolu olsun deyirdim onu. Parolu olsa heç nə, da konzolla burada qoş, sən yox idin də, burada gələn dəstək qoşar. Heç nə, konzolla qoşdun, da proqram, məsəl üçün, həzərdən patiyyə proqramından istifadə edirlər, həm rahat, rahat yazılan şeydir ya. Default olaraq HP-lərin, bunu biraz sonra bak yara getdi. HP-lərdə əsasən şey olmur. Default paral olmur. Bu nə bu baxları şey? İnternet üzrə axtarır. Bunu mən internet üstündə axtarmaq istəyən olmur. Yuxarıda var da mənim file yazıcam. Evet, download faktasından onlardır. Sözünü də işlətmişik, hamı portu burada. Mənim axtar şeyinə verən orada. Orada yazın. Yazın axtarınızı. Ya burada mənim şeyliyimdə hansına qoymasın. Bu browserdə dəyən axtarır. Bundan başlasan çevir. Evet. Ha səbəb yoxdur. Mən başqa vaxt göstərirəm. Bu işlətmişdi, yoxa çıxıb sanırım proqram nəsə. Nə yoxdur. Put ilə qoysan HP-lərdə, bunlarda 9600-dür da bitrate konsolun qoşulması 9600-dür. HP-lərdə adətən 38400 səhv eləmirəmsə. Yazırsan, orada üstündə olur da konsol portun üstə yazır bitrate nə qədər. 38400 səhv eləmirəmsə. Yazırsan, qoşulursan, username parolu bilirsənsə, girə bilərsən sən. Əgər bilmirsənsə, onda gərək soruşasan, kim nastrok edibsə ondan. Tamam eləyək, Ezer Channel, biz dedik ki, iki switch arasında iki dənə kabel olanda loop yaranır, portlar işləmir. Amma Ezer Channel belə eləmir, Ezer Channel konfigurasiya eləyəndə sən iki portu bir port kimi istifadə edirsən. Nəbə ki, sənə tutaq ki, iki dənə gigabit portun var, sənə də gigabit sürət bəs eləmir, istəyirsən 2 gigabit sürət olsun. İki dənə portu əla verirsən bir Ezer Channel, oca burada sənin 2 gigabit sürətin var. 2 gigabit deyil, əvə bir dənə xəttim var. Orada burada heç bir loop yaramır. İndi bu konfigurasiyasına gələcəyik şeydə. Bir də Ezer Channel'ın protokolları var. PAGP, bir də LSP.
PGP Port Aggregation Protocol deməkdir, asılışı. Bu Cisco'nun protokoludur. Cisco, ancaq Cisco servislərdə bu protokol konfigurasiya edə bilirsən. LSP isə bütün multi-vendor protokoldur ki, sən bütün şeylərdə, bütün servislərdə bu LSP-ni konfigurasiya edə bilirsən. Link Aggregation Control protokol deyilir. Bu Port Aggregation protokoldur, bu bir Cisco'nun protokolunun adıdır. Bunu konfigurasiya edəcək. Loop yaranmadan redundancy necə eləmək olar? Əsas dərsimizin əsas mövzusuna gəldik. Loop yaranmadan necə eləyə bilirik? Baxın, burada da yenə redundancy üçün yaradılıb. Biz xəttlərə götürə bilərik, burada loop yaranmayacaq, düzdür. Amma xəttləri götürsək bizdə nə baş verir? Etibarlılıq yoxdur şəbəkədə. Bir xətt qırılsa, o sən ikinci xəttini alıb edə bilməzsən. Bunun üçün spanetri konfigurasiya edirik və konfigurasiya edirikdə default olaraq bütün servislərin üzərində aktiv gəlir həmin port ki, orada loop avtomatik yaranmasın. Spanetri ilə AIN standartına görə 802.1D adlanır, bir də Rapid Spanetri var, bu AIN standartına görə 802.1W adlanır. Rapid Spanetri daha sonra Spanetrinin daha yenilənmiş versiyasıdır, indi biz onu konfigurasiya edəcəyik servislərimizdə. Deməli, Spanetrinin gördüyü iş nədən ibarətdir? Deməli, switchlərdən birini, yəni hansı alqoritmləşdirir, switchlərdən birini seçir root bridge və həmin root bridge-in bütün portları işlək vəziyyətdə olur. Designated deyilir həmin portlara, designated port. Digər portlar isə, switchlər isə, baxın, məsəl üçün, bu şəbəkədə deyək, bu şəbəkədə, tutaq ki, buranı götürək də, bu 3 dənə switchi götürək. Bunlardan birini seçir root bridge. Bu oldu root bridge, düzdür. Bunların hər iki portu designated, işlək vəziyyətlərdir portu. Root bridge-ə baxan portlar root portlardır, bunların portları root portlardır. Və root bridge olmayan switchlərdən ikisindən birinin portunu blok edir. Spanetrinin işləmək prinsipi budur, bu cür işdir. İndi baxaq görək, yəni burada elə misalda da baxaq görək necə işləyir. Baxaq, switchlərdən birini seçdi root bridge. Root bridge-in portları nədir dedik? Designated port, düzdür. Root bridge-ə baxan portlar isə, bunların portları baxır root bridge-ə, həmin portlar root portlardır. Baxın, bu da root bridge-ə baxdığına görə root port adlanır həmin portlar. Amma root bridge-dən gələn portlar designated port adlanır. Bu, görsən, root bridge-dən gəlir, bu da root bridge-dən gəlir. Designated portlar. Bu da, görsən, bu da designated. Nəyə görə bu designated-dir? Çünki root bridge-in informasiyasını daşıyır o, çatdırır harasa. Və blok olunan bir port var. Baxın ki, switch-in bir portu bloklanır. Artıq bu bloklanan port nəyə görə bloklanır? Burada loop yaranmasın deyə. Amma buradakı kabel qırılsa, xətt qırılsa, bu bloklanan port işlək vəziyyətə düşəcək. Yəni, spanetrinin funksiyası odur ki, sən etibarlılığı yəni, qoruyursan da şəbəkədə. Sən xətt çəkməyə də bilərsən, amma xətt çəkirsən ki, sən şəbəkədə etibarlı olsun və spanetrinin funksiyası həmin etibarlılığı qorumaq. İndi onu danışacağım. Deməli, switchlərin hər birinin bridge ID-si olur. Bridge ID-si onların MAC adresidir. Hər bir switchin, bildiyiniz kimi, bir MAC adresi var. Və həmin MAC adres switchin bridge ID-si adlanır. DID yazılıb da burada gördüyünüz kimi. Və bridge ID switchlər bir-birinə həmin o yazıda 50 saniyə vaxt gedirdi. BPD paketlər, sağ ol. 50 saniyə BPD paketlər göndərirdi. Həmin 50 saniyədə özü haqqında informasiyaları exchange edirdilər. Yəni, hər bir switch öz MAC adresini göndərirdi bir-birinə ki, baxaq görə kimi MAC adresi kiçikdir, kiminki böyükdür, yəni root bridge kim seçiləcək. BPD ilə onlar öz aralarında paylaşırdılar MAC adresini. Biz yazıda biz dedik ki, sən kompüterə BPD paket göndərməyə lazım deyil, ona görə port fast eləyirdik də, portu düzdür. Çünki həmin tərəfdə loop yaranmayacaq ki, bir dənə kompüterdə getdi, kompüterə boş oldu, nə loop yarana bilər ki orada, düzdür. Amma switchlərin arasında loop yarana bilər deyil, onlar BPD paket göndərirlər, paket exchange eləyirlər ki, hansı switchin root bridge, hansısa designated port, root port bu portlar müəyyənləsinlər. Və ən aşağı bridge ID-si olan switch root bridge seçilir. Hamı MAC adreslərini göndərir. Kimi MAC adresən kiçikdirsə, o seçilir root bridge. Və sən əlindən priority də verə bilərsən ki, qoy, məsələn, root bridge tutaq ki, bu şəbəkədə deyək, root bridge bunu seçiblər, sən istəyirsən bu seçilsin də, götürb MAC adresi dəyişməyə olmuraq. Sən bunun bridge ID-sini əlindən dəyişə bilərsən, aşağı eləyə bilərsən ki, qoy, bu root bridge seçilsin. İndir əldə onun haqqında da deyəcəm.
Bridge ID her bir switch'te default olarak 32768. Burada gördüğümüz ID'dir. Yani bütün switch'lerde budur. Hamısında eğer bridge ID'si bərabərdirsə, onda MAC adresine göre sesli rootlayıcı. Bizde default olarak MAC adresine göre sesli daha düzdür. Yani hamısında onsa da default bridge ID'si budur. MAC adres kimde bağlıdırsa onu seçir root bridge. Ama sen istiyorsan ki bu bridge olmasın da root bridge başkası olsun. Yani ona daha çok ihtiyaç var da şebekede. Onun üstünden daha çok trafik geçe bilər. Elə olan halda sən priority'ni azaldırsan. 32768'dan məsələn biraz aşağı 27000 neçəsə qoyursan bir dənə ID həmin daha doğrusu priority həmin priority-yə görə o switch root bridge olacaq həmin şəbəkədə. Aydındır? Priority-ni əlindən azaltmaq olur ki root bridge-in yerini dəyişəsən. Və priority-ni istədiyin rəqəmi vermək olmaz da 1 2 3 4 verə bilməzsən. Ancaq 4096-nın qatlarından verə bilərsən. 4096, 8100 48 belə-belə də artırırsan. Bu dəyişir ya, bölməli yüksək. Bölmək deyəndə hətta çıxa bilərsən. Məsəl üçün, ən böyük budur. Sən əgər istəsən, bir eləyə bilərsən ki, hamıdan kiçik olsun, elə bu avtomatik olaraq. Tutaq ki, bilmirsən də, biri 4096-dır, biri neçədir. Bir eləyirsən, avtomatik olaraq o olur sənin üçün rütbə eləyirsən. Eyni olsa, məsələn, qaçıb 2 dənə 1 olsa, onda hansı? İki dənə bir olsa onda MAC adresi də eyni olanda dedik ki MAC adresi. Kimin MAC adresi bu adı açsa? Mənim yeri məsələn sivistə bir ürün yarandı o zaman. Sivistə məsələn MAC adresdə yəni məsələn o sivistə söndürülür məsələn gün belə deyim də gün söndürülür ki hesaba gəlir yandırır heç bir şey yoxdur şəbəkə normaldir. Sivistlərdə o MAC adresi saxlanan müddəti 300 saniyədir yəni 5 dəqiqədir təqribən. Təqribi yox, MAC adres təxminən 180 saniyə saxlayır, 3 dəqiqə saxlayır, 3 dəqiqə MAC adres dərsdə. Mən hadisə oxudum, yalnız 300 saniyə MAC adres, həmin MAC adresdən belələndə şey gəlməsə, həmin MAC adresi çıxardır öz tabına. Normalda sən switch-i, ümumiyyətcə MAC adreslər və yaxud table-larda, harada table sözü varsa, routing table, MAC adres table, nə bilim. Hansı table-lar varsa, ARP table. Həmin table-ların hamısı RAM-da saxlanılır. Həmin table-lar sən söndürüb yandırsan, avadanlığı o silinəcəkdir. RAM-da olan avadanlıq əməli yaddaşdır. Onu da silinir. Onu sən save eləyə bilmirsən. Copy RAM. Yo, onu save eləmək olmadı. O ancaq RAM-da gedən prosesdir. Sən məsələn Word-u açıb işləyirsən, save eləməyibsənsə kompüterin içə getdi də. Həmin onun kimi bir şeydir. Amma mən bu son zamanlarda 2 dəfə başıma gəlir. Bilmiyorum, mesela kompüs mesela anil söndü, tam ödü söndü. Yandır ama ne var ise en ciddi kalır. Yani 2 saniye arzında söndü. Olabilsin, sende ekran söndür, şey tam söndür. 2 saniye, skaçok olanda olabilir, şey kalır. Da ki, prosesleri kalır. Yandır, yandır. Yandır, gazı olanda. Kompüsün bastığın yandır. Kompüsün bastığın yandır. Açıldığı zaman ne bu kalmış? İki tane başıma geldi her anında tamamlamış. Olduğu için ama böyle bu vezde söndü ve yandırın bu vezde tasarladı ben. Ben diye geldim ama o herhalde orada proses gelir. Prosesör sönmür de yani ki o işte vezde kalır. Yani da mevzudan uzaklaştık için daha bu falanlara gayda şeylere MAC adresler. Deməli, dedik də, aydındır da biz istəsək, hansı switch istəsək, root bridge eləyə bilərik, priority-sini əlindən dəyişməklə. Konfigurasiya, bir də hə, VLAN-lara görə spanning tree konfigurasiyası da var. Və məsələn, tutaq ki, bayaqçı şəbəkəyə qayıdaq. Burada tutaq ki, dedik, nəyinədir, root bridge seçdi və digər switch-ləri seçdi, root bridge olmayan switch-ləri. Portun birini blok elədi gördüyünüz kimi. Biz bu portu blok saxlamaq üçün çəkməmişik. İstəyirik ki, bu portda işləsin. Biz onda VLAN-a görə ayıra bilərik root bridge-ləri. Məsələn, VLAN 1 üçün bunu root bridge edirəm, VLAN 2 üçün bu root bridge olur, VLAN 3 üçün bu root bridge olur. Biz o formada dəyişə bilərik. Yəni, VLAN-ların hər VLAN üçün ayrıca root bridge seçmək mümkündür konfigurasiya eləyəndə. Həndə onu da biz konfigurasiya eləyəcək. Sonra root bridge necə seçilir, onun haqqında danışdıq. Root portlar. Və root portlar hansı portlardır? Root bridge-ə baxan portlardır, düzdür. Yaxşı, bəs switch necə olur ki, hansısa portu bloklayır? Tutaq ki, iki dənə yol var. İrəlidə şəkil var, onları bu şey danışaram.
Hansı yol kostu yuxarıdırsa, taş bir yerə 4 dənə sürüş qoşulub belə təsəvvür edin də, məsələn 1 2 3 4 dənə də belə-belə sürüş qoşulub. Kimin kostu aşağıdırsa, məsələn bu switchdən bu switchə yol gedir də. Kimin kostu aşağıdırsa, onun belə deyək də, hansı tərəfdən kost aşağıdırsa, onun port saxlanılır, hansı tərəfdə yuxarıdırsa, həmin port bloklanır. Kost nədir? Şeydə, linkin sürətinə görə də, baxın, 10 gigabitin kostu 1, indi 2-dir, 1 gigabitin 2, 4-dir, 100 megabitin 2, 19, 10 megabitin 2, 100, yəni bunlar kostlardır. Kostlar nə qədər yuxarı olsa, sürət aşağı olur da. Bu da sürəti kimdə ki aşağıdır, həmin portu bloklayır. Kimdə ki yuxarıdır, həmin portu saxlayır. İndi baxın, bu bayaq dediyimiz məsələ. Tutaq ki, bayaq dedim ki, burada tutaq ki, gigabitlik portdur, burada da 100 megabitlik portdursa, onda hansını saxlayacaq? Gigabitliyi saxlayacaq. Bu, root bridge-dir. Bu birisilər də root bridge olmayan switchlərdir. Bir port bloklanmalıdır ki, burada loop yaranmasın, düzdür. Demək, kostlar fərqli olanda bildik ki, yuxarı kost olanı bloklayır. Bəs indi kostlar eynidir, onda nə eynir? Kostlar eyni olanda interfeysin nömrəsinə görə baxır. Baxın, fast ethernet 0.1, fast ethernet 0.2. Kimin hansı interfeysin priority 128.1 bundadır, 128.2 bundadır, bu defaultdır. Hər bir portda 128.1, 2, 3, 4, 24, 48-də hər portun nömrəsinə görə priority olur. Kimin priority yuxarıdırsa, onda onu blokluyor. Məsələn, birinci portu yox, götürür ikinci portu blokluyor. Həlində, eyni kostdursa, yenə də loop yaranmasın deyə, ən böyük portu blokluyor. İkisi portu isə saxlayır. C-ni bloklamır, bir dənə portu bloklayır, o bu portu bloklayır bir dənə. Qalan yerə işləyir. Qalan yerə işləyir. C-yə faktiki 5-6 dənə kamçı qoşur. Onda onun D-nə əlaqəsi onda A-cərmə olacaq, A-B-cərmə olacaq. Ona görə planlar qoşan daha etbaqlısı, planlar olur, designated portu nəyə görə seçir? Designated portlar hansı portlar idi biz dedik? Root bridge-dən çıxan portlar. Düzdür, baxın, designated root bridge-dən çıxır. Designated root bridge-dən çıxır, bu da designated root bridge-dən çıxır. Bir də bayaqlar bir şey demək yadından çıxır. Bayaqlar gördük, buranı bloklamışdır, düzdür. Buranı nəyə görə bloklayır? Burada da hər şey eynidir, cost eynidir. Burada da yenə MAC adresə baxır. Bunun MAC adresinə, bir də bunun MAC adresinə. Kimin MAC adresi böyükdürsə, onun portunu bloklayır. Ya priority kimin böyükdürsə, onun portunu blok edir. Sonra... Portlar bloklanır dedik, yüklü paketlər dedik. Port rolları, yəni Spinetree-də hansı port rolları var? Root port, designated port, bir də designated olmayan söndürülmüş port. Root port hansı portdur? Root bridge-ə gedən port, düzdür. Designated, root bridge-dən çıxan port. Non-designated port, yəni sönülü port, priority-sinə görə, MAC adresinə görə və yaxud da portun priority-sinə görə müəyyən olunur, həmin portu söndürür. 3 dənə portun rolu var. Deməli, root bridge-in, ümumiyyətcə, port burada rolların tam aydın formada göstərilib, hansı belə də switchdə hansı adlarla orada göstərilir. Switchin içərisində biz bu hansı adlarla görə bilirik onu. Root, designated, forwarding. Blocked port, alternate port, backup port. Bunların hamısı yenə də blok olunmuş portlardır bunların hər üçü. RSTP-də bunları azaldıblar. Port rollarını azaldıblar. Bir də traditional STP-də burada bir cədval olmalıdır ona gəlsən. Portun, baxın, statusları. STP ilə RSTP-ni burada müqayisə ediblər. STP-də baxın, hansı statusları var. Blocking, listening, learning, forwarding, disabled. 5 dənə status var. Amma RSTP-də necədir? Discarding, discarding, discarding. Bunların üçü birləşib discarding modundadır. Learning, forwarding qalıb yerində. Bunlar bu modlarda nə baş verir? İlk növbədə switch nəsə göndərməyə başlayanda port block modundadır. Yəni, sarı ışıq yanıb yazılır, heç nə göndərmir. Data qəbul eləmir, ancaq BPD-yi paylaşır. Sonra keçir listening moda. Yəni, öz BPD-sünü paylaşdı və listening modlardır. Bu, qulaq asır ki, qarşıdan nə məlumat gələcək də. Və listening moddan sonra learning moda keçir Spinetree-də. Yəni, öyrənir ki, görür kimin MAC adresi böyükdür, kimin portu böyükdür, kiçikdir, bu məlumatları öyrənir və
Ondan sonra forwarding veyahut disable moda çevir. İkisinden birine çevir. Yani forwarding eğer bilsə ki root portdur və yaxud designate portdur işlək vəzifə tutur. Eğer bilsə block portdur, portu block edir. RSTP-də isə ilk növbədə yəni bu discarding modundan keçir birbaşa learning moduna, yəni öyrənmək, öyrənir kimi MAC adres böyükçüsü. Ondan sonra ya forwarding ya discarding-ə qayıdır. Yəni cəmi 3 dənə port state-i var. Rapid Spine Interop protokol. Ona görə RSTP-də convergence daha sürətlidir. Yəni daha tez işə düşür də RSTP. Spine Interop biraz gec işləyir RSTP-yə baxanda. Sonra baxın BPD paketlərinin göndərilməsi bu 50 saniyə müddətində hansı proses baş verir? Baxın. 20 saniyə müddətində BPD paketləri göndərirlər və qəbul edirlər. Bu dövrdə blocking moda keçir. Bayaq dediyimiz Spine Interop-də blocking modda olur. Və 20 saniyədən sonra keçir listening moda. Dinləməyə keçir də ki, görüm kimdə port deməli, şeydir, böyükdür, MAC adres böyükdür, kiçikdir, onlar müəyyən eləmək üçün əvvəlcə dinləyir də qarşı tərəfin məlumatlarını. Learning modunda artıq müəyyən eləyir ki, kiminki böyükdür, kimdə kiçikdir MAC adresi. Və əgər bunda MAC adres kiçikdir, nə bilim, port, root portdur, destinate portdursa, forwarding-ə düşür. Əgər şey deyilsə, artıq MAC adresi uyğun deyilsə, həmin portu bloklanmalıdırsa, o blocking moda düşəcəkdir. Bu 50 saniyə ərzində BPD paketləri paylaşanda gedən proseslərdir. Bu Spine Interop protokolun prosesləridir. BPD timers baxın 7 switchlik diametrdə quraşdırılır avtomatik olaraq. Sonra nə var burada maraqlı? Port fastı bilirsiniz artıq biz danışmışıq yazıda. Port fast eləyəndə nə olurdu? Tez qoşulurdu, elə bir ki, tez qoşulurdu indi. Nəyə görə tez qoşulurdu port fast eləyəndə? Port fast eləyirik gözləmir də. Niyə gözləmir? Yəni gözləməyin adı nədir? Gözləyəndə nə olur? Gözləyəndə baxışı. Yox, bilirəm. Yəni o prosesin adı nədir? Listening olunur, o aksiyaları itirdir. Soru göndərləri bilmir. Proses adı nədir? İndi dedik də adı nədir? Spine Hansı paketlər göndərir? BPD. Ha, BPD paketlər göndərir. Bura da yazdıq da BPD. Mən iyisi dəyətləyəm. BPD paketlər. Spine Interop-ni verify eləmək üçün bunu biz realda göstərəcəyik. BVST Plus bunu test edəcəyik. RSTP Patrols. Baxın, əgər eləməmişsinizsə, Ether Channel eləməmişsinizsə, 2 dənə kabel qoşanda bu 2 kabeldən birini bloklayır, bir işlək vəziyyətə qalır. Sizə hansı kabeli bloklayır, nəyə əsasən bloklayır? Nəsa, portun nömrəsinə görə. Çünki portun nömrəsi, hansı portun nömrəsi böyükdürsə, əvvəlcə MAC adresə görə. Baxır ki, bu MAC adres kiçikdir, bu böyükdür. Demək, bundan hansını bloklayacaq. Sonra baxır, bunda 1-di portun nömrəsi, bunda 2-di, hə, deyir, kim bloklayaq, bir işləsin. Gəlin keçək, Spine Interop-də müəyyən konfigurasiyalar var, onları eləməyə. Deməli... Nasıl işlər? Başlıq bir bilmə. Nə qədər gözləyək görək burada nə baş verəcək süsləri üzrə nə qoşanda. Necə? Burada da çıxandı necə istəyir, məsələn, counter buradan o tərəfə keçməsə, arada da bir iki dənə süsləri olsa, top counter görəcəsiniz. Yəni baxın hələ problem apeləsi. Yox, burada link state of count söhbəti yoxdur. Bu layer 2-dir. Baxın baxın. Baxın hansı port blokladı. Buranı blokladı görürsüz. Loop yoxdur burada. Deməli, root bridge kimdir? İndi onu axtaraq biz. Root bridge-i tapmaq üçün biz belə bir komanda var. Yəni bu show spine interop. Show spine interop deyirik. Baxın, bayaq dediyə portun priority-si, daha doğrusu switch-in priority 32768, 69 sysid, extend 1.5 üstündə ona görə 69 oldu. Priority-in default olaraq 2768, yəni burada hamısında default-dur da. Və
Bu Rootbridge'in informasiyasıdır. Bu isə siz üçün özünün informasiyasıdır. Biz baxırıq. Bu siz üçün öz infosundan. Rootbridge'in infosu üst üstə düşürsə, deməli bu Rootbridge'dir. Əgər düşmürsə, deməli Rootbridge deyil. Baxaq. Bu priority, priority eynidir. MAC adres. Baxırsan, MAC adres bunda 93AE'dir, bunda başqa MAC adresdir. Deməli, bu Rootbridge deyil. Rootbridge kimsə budur. Bunu axtarmaq lazımdır ki, haradadır. Portlara baxaq. Designated forwarding moddadır. Bunun fast üzerine 02'si. Kime baxırıq? Fast üzerine 02 buradadır da, düzdür. Bu forwarding moddadır. Designated nədir? Vega. Baxın, bu vaxtdakı bu port designated portdur. Bu portda root portdur. Deməli root bridge hardadırsa bu tərəfdədir. Düzdür? Onu biz müəyyən edirik. İndi baxaq görək ondan aşağıdakı ola bilər yoxsa yox. Dəqiqləşdirəm. Bu switchdə normalda default bu da ola bilər, bu da ola bilər. Bəli, hər ikisi ola bilər. Nəyə görə? Bir dənə şey mən sizə demədim. Deməli root bridge-in adətən root bridge-ə baxan port heç vaxt blok ola bilməz. Mən də bunu yoxladım. Bu root bridge deyil. Da bunu dəqiq bilirik. Nəyə görə? Çünki root bridge-ə baxan port heç vaxt blok olmur. Root bridge-ə baxan port mütləq root port olur. Yəni root port deyilsə, deməli o tərəfdəki root bridge deyil. Yəni, bu adamda bu tərəf root port idi. Baxaq görək bu switch root bridge-dir yoxsa yox. Onun üçün nə komandası yazırdıq biz? Show span 3. Show span 3. Enable show span 3. Baxırıq. Priority 2769 93AE həmin deməli bu switch root bridge-dir. Baxın. Designated hər iki portu designated. Root bridge-in bütün portları həmişə designated modda olur. Sonra keçirik digər switchə. Baxaq görək bu nədir? Enable show spanning tree. Burada da root port, designated port. Root bridge-ə baxan root-dur, bu tərəfə baxan designated portdur. Deməli, indi qaldı bu switch. Bu switch-in deməli yəqin ki, MAC adresi hamıdan böyükdür. Ona görə bunun bir portu bloklanır. Diyor, hətta yox, bunda MAC adres böyük ola bilər, bunda MAC adres. Çünki root bridge-ə baxır, bu root bridge-dən aralıdadır, ona görə bir portu bloklanır. İndi hansı portu bloklanır, onu nəyə əsasən müəyyən edir, onu deyək, ona baxaq. Baxın, yazırıq bura show spanning tree bu switch-in üzərində. Enable show spanning tree. Blocking modda fast üzərinə 0.1, root modda fast üzərinə 0.2. Bu necə olubdur? Fast üzərinə 0.2, fast üzərinə 0.1. Normalda yox. Yox, normalda böyük olanı blokluyor. Bu şeyə görə, bu mən bir neçə dəfə görmüşəm, bu simulatora görə belə baş verir. Normalda bu fast üzərinə 0.2-ni bloklamalı idi. Nəyə görə? Baxın. Priority nömrəsi 128.2 bundadır, 128.1 bundadır. Normalda 128.2-ni bloklamalıdır, düzdür. Amma bu kiçiyi bloklayıb, amma imtihanda da düşəndə, yəni real avadanlıqda da heç vaxt belə bir şey baş vermir. Da bu indi nəyə görə belə baş verir bilmirəm. Yəni qoşulmada ola bilər yuxarı gec qoşulur, aşağı quraşdırdı, bir də bu tərəf sonradan qoşuldu. Ola bilər ona görə, gec qoşulduğuna görə, bəlkə də ona görə belə gətirir. Amma normalda bilirsiniz də bir nəfər olur. Priority-sinə görə, portun priority-sinə görə. İndi bu, burada bizim bir linkimiz işlər vəziyyətdə qalmayıb. Bu ayaqları fikrət soruşdur. Bu, məsələn, bu switchə sən nəsə, bura nəsə göndərmək istəyirsənsə, bu gəlib buradan fırlanıb gedəcək. Məsələn, sən onda belə bir şey eləyə bilərsən ki, hər switchi başqa vulana görə root bridge eləyə bilərsən. Tutaq ki, sənin vulanların var. Vulan 10, 20, 30, 40, 44 dənə vulanın var. Bu switchi eləyirsən, vulan 10 üçün root bridge. Bu switchi eləyirsən, vulan 23-ün root bridge. Bunu eləyirik, vulan 33-ün root bridge. Bunu eləyirik, vulan 40 root bridge. Bunu eləməyə ehtiyac var. Yəni, hansı halda eləyirsən, indi mən deyim də ama. Deməli, tutaq ki, sən bu switchə qoşulubdur, hamı, məsələn də,
bulan 20'de olan adamlar çoxsu buradadırlar da. Sən ona görə bunu bulan 20 üçün ruh priz edirsən ki, qoy kimsə bulan 20-yə gəlirsə, qoy elə hər tərəfdən gələ bilsinlər də buna. Və bir də başqa yol axtarmasınlar. Və yaxud da bunun özü bulan 20-dən gəlirsə, yəni hansı bulanın datası, hansı sizin üstündən daha çox keçirsən, sən admin sənsə həmin şeydə, məsələn də şəbəkədə. Sən bilirsən ki, hansı sizin üstündə kimin datası daha çox keçir. Və sən ona görə seçə bilirsən ki, mən indi ixtiyarı verdim də 10, 20, 30 qur. Amma realda da elə bir şey eləyə bilərsin. Və root bridge eləyirik və bir switchi root bridge eləmək üçün nə eləmək lazımdır? Priority-sini aşağı salmaq lazımdır, düzdür? 4096-ın qatlarına. Hə, bridge ID-sini bəli, aşağı salmaq, yox, qaldırmaq, yox, qaldıranda o daha da geri, da geri düşür də. Adətən aşağını götürür böyle, lowest, yoxdur. Tutaq ki, biz bunu root bridge elədik. Bulan 10 üçün. İstəyirik ki, bulan 10 bu switch down olanda bunun əvəzinə bu olsun, bu root bridge. Onun üçün qonşu switchdə də bulan 10 üçün eləyirik root secondary. Yəni ikinci dərəcəli root bridge bu olacaq bulan 10 üçün. Belə olan halda nə baş verir? Gəlin o konfiqurasiyaya görə. Bunu da bulan 20 üçün eləyirik. Bulan 20 root secondary. Gən vlanları yaradaq əvvəlcə. Config terminal vlan 10 vlanı bitirdim yada bilərəm. 20 yaratma olar amma sən belə də yarada bilərik də vaxt çəkməsin deyə bunu edirəm. Fast Ethernet 02 ilə biri trunk edirik. Interface Fast Ethernet 02 Switch Port Mode Trunk və Fast Ethernet 01 bunu da edirik Switch Port Mode Trunk. Gəl switchləri də yaradaq ona. Config terminal run 10 20 30 və 40. Artıq onu da burada da yaradırıq. Config terminal run 10 20 30 və olanları yarattıq və portları da söyləyək, trunk eləyək interface fast ethernet 02 switch port mode trunk hamşir versiyisə bütün switchləri də eləmədim, daha ancaq 2 switchdə trunk eləyəcəm, öz avtomatik bütün portları trunk eləyəcək çünki dinamik avtomodundadır. Port mode trunk yarattıq olanları da buna verirsək config terminal lan 10 20 30 və 40. İndi baxaq. Biz indi show span entry deyəndə bayaq bir dənə informasiya çıxardırız. Baxın indi nə qədər informasiya. Show span entry, baxın. Hər vlan üçün ayrı informasiya çıxardır burada. Baxın, vlan 10, vlan 20. Testdə belə bir şey düşür ki, məsələn, bax gör bu switch vlan 20 üçün root bridge yoxsa yox, bunu salır şeyə də. Nədir? Bu şəklini salır. Screenshot salır. Amma baxırsan bura MAC adresləri əgər eynidirsə, deməli bu root bridge-də. Əgər eynidə olsa, deməli bu adam root bridge deyil. Və yaxud da şeydən başqa, baxırsan bu priority-yə. Touch priority-si bir aşağıdırsa bunda, deməli bu adam root bridge-dir. Ümumiyyətcə də bununla bu üst-üstə düşürsə, aşağı yox, daha doğrusu eyni olursa, bu yuxarıdakınla, root ID ilə bir cəhidir. Eyni olursa, deməli bu root bridge-dir. Fərqli olursa, deməli root bridge deyil. İndi biz ötək vlan deyəndə, ümumiyyətcə span entry deyəndə bütün vlanları göstərir də. Amma sən bir vlan üçün span entry-yə baxmaq istəyirsənsə, show span entry vlan məsəl üçün 20 eləyirsən, ancaq 20 üçün informasiyanı çıxardırsan orada. Sonra indi biz dedik ki, bunu root bridge eləyək vlan 10 üçün bu switch-i. Bu switch normalda root bridge deyil, baxan show. Show span entry vlan 10. Root bridge deyil, daha gördünüz mü? Deməli, root bridge, bir də şeyə baxın, MAC adreslərinin kimin böyük, kimin kiçik olduğunu nəyə görə müəyyən edirsiniz? Baxın, birinci sıfırdır, bunda da sıfırdır. İkinci sıfırdır, bunda da sıfırdır. Üçüncü bunda birdir, bunda sıfırdır. Deməli, bu böyükdür, düzdür. Adətən soldan sağa hesablayırıq da.
Ya. Bir yani mesela 5-6 tane MAC adres verseniz, desek ki bunun MAC içinde bir kim root bir istersiniz, siz o MAC adresleri müqayisə eləməyiniz, stabil birbirinden. Şansı böyle, şansı kiçikdir. İndi biz vlanan için dedik root bridge'li yoksa yok, ona baxaq. Root 32778, bu da uzunda da belədir. Bunlar root deyil. Yazırıq biz bura. Configure terminal. Ben de iki portunu övürdüm bu arada, root testini internetten. Spanning tree mod rapid PWS de. Bu ne demektir? RSTP dedik de rapid spanning tree protokolu. Spanning tree'nin yeni versiyasıdır. PWS de ise per vlan spanning tree. Her vlana göre spanning tree konfigurasiya eləmək. Spanning tree mod rapid PWS de. Biz bu moda keçirdəndən sonra, Pervlan Spanning Tree'ni aktivləşdirəndən sonra biz Spanning Tree Vlan 10 Vlan 10 üçün Spanning Tree'ni konfigurasiya edirik də Priority'ni əlindən də yaza bilərik. Və sual qoyanda çıxır burada 4096-ın qatlarından yazmasa. Və yaxud da belə yaza bilərik ki Root Primary. Root Primary yazsanız siz avtomatik onun şeyini, Priority'sini aşağı salacaq. Root primer eləyirəm. İndi baxaq. Show spanning tree plan 10. Baxın nə elədi. 24586. Bu fikir verin. 24586. 24586 çıx 30 neçə idi? Default 37768 belə idi desən. Ya 34768-sə. 24586 çıx. Mən bu hafta bura necə edəcək? Sənin yadında bir dəqiq qalmayıb. Altı 32768. Deməli 8182. Nə böl 2. Deməli daha doğrusu böl 4096. 2 dənə 4096 edib də, indi burada 1-2 yollarda səhvkarlı ona görə. Xoşum, 2 dənə 4096-ın qatından azaldı. Niyə biz root primary deyəndə 2 dəfə azaldı və 4096-ın qatından 1 dəfə azaltmır? Yəni, hansı ki 1 dəfə də azaltsa, bu root bridge azaltsa, bu lanan üçün. Düzdür. Biz ona, bu ona görə elə azaldır ki, mən tox ki qonşu switch-i də root secondary edirəm bu lanan üçün. Baxın, yazıram. Spanning tree, ayəsəz, spanning tree, vlan, on root secondary. Baxaq. Show spanning tree vlan on. Baxın, bu root bridge deyil, amma priority görsən 24586 28000. Bu bir dəfə salır. Ona görə sən primary eləyəndə 2 dəfə salır, secondary eləyəndə 1 dəfə salır. Yeah. Avtomatik olaraq. Yəni sən əllə də yaza bilərsən ki, məsəl üçün configure terminal spanning tree vlan 20 priority məsəl üçün 24586. Əllə yazdıq biz priority. Niyə götürməli? 24576. 576. Bir dəfə azaltdım, iki dəfə azaltdım yəni, ha, deyəsən. Sonra deyirik, do show spanning tree vlan neçə 20. Baxın, yenə də bu vlan 23-ün avtomatik olaraq bunu root bridge elədi. Başqa bir switch-i biz root secondary eləyə bilərik, o da bir dəfə azaldacaq özü avtomatik olaraq. Ha, gördüyünüz kimi, ha, bunun da işığı avtomatik olaraq işləyə vəzifə düşür. Çünki bu həmin port VLAN 23-ün artıq designated portdur. Baxın. Baxın elə burada yalan eləmişdir. Designated, designated. Özür, hər biri designated bu listening moddadır. Bax, elə sən yazıb. Amma indi birazdan keçirəcək yəqin ki şey moduna. Show spanning tree VLAN 20. Artıq forwarding moduna keçdi. Orada listening modundaydı. Ona görə elə sən yazıb. Spanning tree protokol portu blok eləyir, hansı vlana görə istəyirsən. Hı. Amma bu tutaq ki, belə elədir də. Amma vlan 23 üçün kiminsə hansısa portu blok olur, haradasa. İndi baxaq görək qonşulara. Show spanning tree vlan, vlan 10. Baxın, baxın bu blocking moda keçib vlan 10 üçün. Fast CNS 01. Bunun fast CNS 01-i buradadır da, düzdür sol tərəfdə, buradır. Fast CNS 01. Fast CNS 01 blocking moddadır. Amma şey üçün də VLAN 20 üçün, VLAN 10 üçün də olsun blocking moddadır. Alternativ blocking moddadır, görsən. Bu tərəfə də root port, root forwarding moddadır.
Bu isə Rutub Bridge-di, bulan onun üçün. Aydın oldu, bu blokdadır, hansısa bulanı blok edir, hansısa bulanı blokdan çıxardır. Amma ki, bütün portlar işlək vəziyyətlərdir da, bütün sənin linklərin işləyir. Amma sən burada hansısa linkin qırılsa, nəsə baş versə, məsələn də, bu linkin sən burada qırılsa, sən şəbəkən dayanmayacaq artıq, işlən işlək vəziyyətdə olacaq. Aydındır. Məsələn, o plana görə məsələn, o rutub bridge elədiyi hamısını, onda yenə loop ola bilər, məsələn, hamısı yanır axı. Hamısı yanır, mən dedim axı, hamısı belə olar, dedim də. Bu plan 10 üçün rutub bridge eləyirik, bunu plan 20 üçün. Bunlar da eləməyə ehtiyac var, bunu evdə özünüz eləyərsiniz də. Hamısında sarı var. Bunların hamısında şeydə virtual olaraq bloklanmış portlar var, sarı portlar var. Amma ki, burada biz onu görmürük. Çünki hansısa plan üçün işlədiyinə görə o yaşıl. Faktiki işləyir həmin portlarda. Təmiz blok olunmuyor. Yani böyle bir bütün portlarımız işləyir, ama şəbəkədə də problem blok yoxdur. İndi biz Azure Channel haqqında danışdıq. Azure Channel belə qoşanda burada nə baş verəcək? Fast üzerinə 0.2.3 fındadır, 1.0.3 fındadır. Bunlardan biri bloklanmalıdır. Düzdür. İndi kimin MAC adresi böyükdürsə, həmin switchin üzərindəki böyük olan port bloklanır. Gördüyümüz kimi fast üzerinə 0.3 bloklandı. Bayaq niyəsə səhv bloklanmışdı. Amma burada böyük port bloklandı. Sizin MAC adreslərinə də baxaq. Show spanitri. MAC adresi 0.0.1.0.11 beləcədir. Onun MAC adresi nədir? Show spanitri 0.0.1.0.11. Eyni gəlir bura kimi. Bura, bu tərəfi B1-dir bunda. Bu tərəfi də bunda da B1-dir. Yox. Yo, bu hansısa bulan üçün blokluyur, tamam mı? Tam sizin üçün bloklanmıyor ki. Görsən, iki işləyir, bir işləyir. Hansısa bulan üçün hamısını blokluyur, tamam. Sənə baxılır, show spanikleri. MAC adresləri müqayisə edirik, özür. Eynidir, haradasa sizi fərq olacaq, baxaq. MAC adresi. 0010 bundadır, bunda bundadır, düzdür. Baxın, hansının MAC adresi böyükdür? Evet, ki bu. 0032, bunu da olub qara. Haa, bir dəqiqə. Başqa, həmin switch göstərir, axı, saniyə var. Bridge ID-də baxmalıyıq, buna baxın. Yani bunun MAC-ı böyükdür, 0033 böyükdür. Ona görə də həmin switch-in üstündəki portlardan birini blokluyor. İndi biz Azure Channel konfigurasiya yazacaq. Bunların ikisi bir port kimi işləyəcək. Biz nə edirik? İkisi bir port kimi işləyəcək. Biz konfigur terminoloji edirik. İnterfeys, təzə interfeys yaradır. Port channel adı belədir. Sıfırdan... Trunk fərqi nə olur? Yenə də trunk deyə sadəcə olaraq. Sən ikisini də trunk eləsən də o işləməyəcək ki. Ona görə interfeys port channel məsələn bir yaradırıq. Bu portdur da adi virtual bir interfeysdir. Yazırıq switch port mod trunk. İkisində də yazmalıyıq. Aha, ikisində də həmin şeyləri yaratmalıyıq. Və switch port trunk encapsulation ehtiyacı var, yoxdur. Switch port mod trunk elədim. Mən interfeys port channel bir yaratdım. İndi qoşuluram fast ethernet 0.2 ilə 0.3-ə interfeys fast ethernet. Range edeyim 2 ilə 3 ilə vaxta konfigur. Interface range fast ethernet 0/2-3. Switchport mod trunk, bunu ayrılıqda trunk edirik ki, bu işlək vəziyyətdə olsun. Sonra yazırıq deməli necə edir komanda? Interface range seçdik 0/2-dən. Switch port mod trunk elədik. Heç növ, interface port channel 1 yaratdıq dostu. Switch port mod trunk. Yox, switch-in config modunu deyirik burada. Bəq, interface range-də deməli biz channel group yaradırıq. Baxın, channel group. Channel group. Channel group kimdir? Burada yaratdığımız 1-dir də nömrəsi. Channel group yazırıq 1. Mod. Mod, iki dənə modu var channel qrupu. Amma buradakı channel qrupu
Niye seçicilik işte gazete düştü? Normal düşmel değildi. Yeniden baş karartma. Ama neydi? Channel Group 1 mod aktif var. Bir de mod pasif var. Bunların farkına da değil mi? Dolayısıyla izah edeyim. Mod aktif olanda bu aktif olarak aktarış görüyorum karşı tarafta post channel var yoksa yok. Pasif olanda heç nə aktarmır. Aktarmaqdan başqa, aktiv olanda həm də məlumat göndərir qabağa ki, mən port channel-am, sən də port channel-san, səcə birləşək də. Amma pasiv olanda göndərmir. Sən iki tərəfi də pasiv eləsən, port channel işləməyəcək. Bir tərəfi aktiv, bir tərəfi pasiv eləsən işləyəcək. Çünki o aktiv göndərir, pasiv qəbul eləyir də, görür ki, nəsə gəldi, onu qəbul eləyir. İki tərəfi aktiv eləsən, yenə işləyəcək. Çünki hər iki tərəf həm göndərir, həm də qəbul eləyir. Aydındır aktivlə pasivin fərqi. İşləyəcək də ikisi də həm göndərir. Deyir ki, ikisi aktiv olmağının bir aktiv bir pasiv olmağının fərqi. Heç bir fərqi yoxdur demək olar ki. Yəni ikisi də aktiv də ola bilər, bir aktiv bir pasiv də olar. Hər iki halda işləyəcək. Amma ikisi də pasiv olanda üzrə işləməyəcək. Normalda ikisinin birini pasiv eləmək daha məqsədə uyğundur ki, burada göndərməsin də əlavə məlumat. Nə ehtiyac var? Biri göndərsə bəs edir. Cənnə bunu pasiv eləyək. Ha, channel grup bir mod pasif. Ben bunu channel grupa əlavə elədimsə, bu iki dənə switch oldu port channel bir də. Yox, bu bir switchdə də həmişə konfiqurasiyanı eləyirik. Baxın, buna gəlirik. Konfigur terminal və fikir verin. İnterfeys yazdım. Belə bir hansı interfeysə girirəm də. İnterfeys port channel 1. Switch port mod trunk. İnterfeys fast ethernet 1 ilə 3-ü konfiqurasiya edir. İnterfeys fast ethernet 0/1. Channel group 1 mod aktiv, bayaq üçün pasiv eləmişdim, bunu aktiv edirəm. Sonra switch port mod trunkda yaddan çıxmır yazmaq. Sonra fast ethernet 0/3, bunda da eyni ilə channel group 1 mod aktiv və nə yazırıq? Switch port mod trunk, yox, 1 ilə 3-də də. Orada təkcə 3-ə ilə yaxın. Yox, burada 2 ilə 3 elədi. İnterfeys range ilə yazdım da. Baxın, orada həm 2-nin 3-ü eyni vaxtda seçdim da. 2 ilə 3 range. Yox, opsiyonla range eləmədim. Bunda range eləmədim, çünki 1 ilə 3-ün arası 2 başqa yerə qoşulub da, ona görə. 1-dən 3-ə kimi seçə bilmərəm. Ona görə ayrı-ayrı elədim. İndi baxın. Show CDP interface komandası verirəm. Baxın interfeyslərə. Fast ethernetlər gəldi, gigabit ethernet və port channelda ayrıca interfeys kimi göstərir, görürsünüz. Bu da ayrıca hansısa interfeys deyilər. Əbəndir, bunun ikisinin adı ümumilikdə port channeldir. Bir dənə port channel kimi, bunlar işləyir. Bu, məsələn, baş xarakter, burada bayaq var açmışdır bu portların birini. İndi birinin blokları niyəsə, niyə belə deyir, mən bilmirəm. Amma normalda default aydındır da, niyəsə yenə belə qırmızı olur. İndi mən məsələn 10 megabit, 10 megabit, 100 megabit, 100 megabit, 100 megabit, 100 megabit. Konfigur terminal, interface range, toplayır. Fast ethernet 0/0, elə ki 100 bundan ötürür, 100 də ondan ötürür, 200 ötürür. Interface range 0/2 ötürür, 100. Sürət artım olsun da. Sürəti artırmaq, etibarlılıq, məsələn linkin biri qırılsa, o birisi işləsin və s. Neyse portları belə cüzdədi bunu. Bu belə ki işte, işə düşəcək. Aydın da bu Ezer çanalında konfigurasiyası necə? Maksimum 8 dənə portu Ezer çanalı eləmək olur. 8-dən çox olmur. Bir də 8 portu bir port kimi konfigurasiya. 2 dənə ezer çanalı. 2 dənə ezer çanalı başqa-başqa yerlərlə eləyə bilərsən də. İkisinin arasında yox. Yox, sən ikisinin arasında, buradan bura 8 dənə kabel çəkə bilərsən, belə 8 dənə. Buradan bura bir dənə də 8 dənə kabel çəkə bilərsən, 2-ci ezer çanalı, belə eləyə bilərsən. Ezer çanalı bu cür işləyir. Bir də ezer çanalı konfigurasiya edəndə, baxın ki, Cisco-larda belə bir problem var. 3 dənə portu Ether channel eləsən, normal işləməyəcək. 3 dənə porta paylaşa bilmir. Gərək cüt eləyəsən, 2, 4, 8, 6 da yox. 2, 4, 8. Yəni, elə bir ki... 2-nin üstəli.
Ha da 2'nin qatlarından 2-4-8 port eləyə bilərsən ki, bunlar ha, o formada özəl kanalı qurmaq olur. İndi olan, məsələn, bir dənə bulan artdı, məsələn, bulan artdı, yoxsa özəl kanalı, özəl trunk qurar. Sən port kanalı nə versən, ha? Baxan qala, şu slip interface dedim, baxan, port kanalı 1, adi bir interface da. Sən port kanalı 1-i access eləsən, access kimi işləyəcək. Trunk eləsən, trunk kimi işləyəcək. Yox, onun fərqi yoxdur, hansı bulanı, hansı, nə ötürü. Aydın, burada düzdür, yanmadır, amma normalda yanmalıdır, real switchdə sən bu konfigurasiyonu eləsən, bu portlar işləyəcək. Hə, nəsə, bu şeydə simulatorun problemidir. Belə işləyib-işləməməli, hardan belə bilərik, mən biləmsən? İnformasiya göndərəndə o sürət göstərir, nəsə? İnformasiya eləyəndə göndərmir, baxın bir dənə şey mən sizə göstərə bilərəm burada. Baxın, belə bir şey deyim də. Başqa yerdir. Belə bir şey var. Baxın. Məsəl üçün pras var da. Alınır. Gəlin oraların informasiyası var. Forrouter, hə, gəlir. Baxın. Gigabit Ethernet 2, Gigabit Ethernet 3. Bu router üstündə ancaq gigabit portlar var da. 2-3 hərəsində 232-214 trafik keçir. Amma port canlı 31 var ki, bu gigabit Ethernet 2 ilə 3-ü birləşdirir də. Port canlı 32-dən ümumilikdə baxın 437 megabit trafik keçir. Bu deməli gigabit Ethernetlərin arasında datanı bölüşdürür də. Silverdiz nəfər işləyir. Burada daha çox informasiya keçən bir port olsaydı, ona baxardım. Gigabitdən daha böyük. Bu real üstündə olan olmalıdır. Ha, baxın, məsələn, port canalı 34 göstərir. Ha, bu real olanın üstündədir, sən belə baxa bilirsən. Bax, port canalı 34-dür, bunun altında 4 dənə port birləşir. Və bu da göstərir 2.74 gigabit. Hansı ki? Mən onu elə konfigurasiya eləmişəm, oradan bilirəm ki, orada 4 dənə port birləşir. Baxın, bu da 2.7 gigabit sürət keçir elə bir portun içindən. Yəni, sən belə bilə bilirsən ki, o işləyir, yoxsa yox, nə qədər trafik keçirilir. 10 gigabitlik port var, oradan bu qədər port trafik keçir. Amma bu port kanalı 34, bu hansısa router birləşib 4 dənə portla. Hə, bu network monitoring tool-du kapitir. So, yekunlaşdıraq burada.